Neftçiyə transferin bir mənalı qarşılanmadı. Ödəniyənlər var idi Edini Azərbaycana gəlişinə görə. Çünki müharibə vaxtı anasının verdiyi açıqlama var idi ki, biz müharibə ilə bağlı bir fikir bildirə bilmərik. Çünki siyasi çalar var, siyasi məsələdir və bizim burada erməni qonşularımız var. Bu ilə bağlı nə deyirlər? Le gustaría saber tu opinión sobre lo que pasó, ¿sabes? Después de tu fichaje al Neftchi, la gente empezó a criticarte por las cosas que habían pasado antes. Decían que como que tu madre y tú no apoyaron a nuestro país, como que tu madre en una entrevista dijo que si ella habla algo de este problema, entonces eso puede afectar mal a su entorno, que hay gente que vive ahí, conviven juntos con los armenios. ¿Qué tú puedes decir sobre eso? Mira, en primer lugar, quería decir que es la primera vez que voy a hablar, que voy a hacer una entrevista con vosotros. Nunca habéis hablado conmigo. Todo lo que habéis sacado es mentira, totalmente mentira. Lo de mi madre, yo no sé dónde habéis sacado esa entrevista. Quería que me la enseñarais en vídeo o como sea y así la puedo ver yo también, ya que no lo sé ni de dónde la habéis sacado. Yo ya lo dije, que yo he apoyado al país. Puse historias en mi móvil, mis redes sociales para que apoyara al país. Es cierto que yo en ruso no sé muy a expresarme ni hablar, entonces es normal que no hayáis visto palabras mías, pero en mis redes sociales os he apoyado porque por supuesto que esta es mi patria, esto es el país de mi madre, donde yo casi me he criado desde pequeño, hasta 2 o 3 años. Yo apoyo muchísimo a Azerbaiyán, así que no entiendo por qué habéis hablado tantas cosas sobre mí cuando es la primera vez que hablo delante vuestra. İlk öncə onu demək istəyirəm ki, mən bu günə kimi, yəni sizinlə heç birinizə müsahibə verməmişəm, yəni bu mövzu haqqında, heç vaxt bu mövzu haqqında danışmamışam. Yəni bilmirəm, anam haqqında çıxan o məlumatı hardan götürmüşsünüz, hardan yazmışsınız, belə bir şey olmayıb. Mən istəyərdim ki, həmin çıxan məqaləni və yaxud videonu mənə göstərərsiniz, mən onu görüm. Çünki o yazılanlar hamısı bir mənalı olaraq yalandı, doğru deyil. Yəni, ikincisi də ki, mən yenə deyirəm, öz sosial şəbəkələrimdə, yəni müharibə zamanı həm müharibənin başlanğıcında, həm müharibə bitəndən sonra yəni dəstəkləmişəm, yəni dəstəyimi bildirmişəm sosial şəbəkələr vasitəsilə. Düzdür, yəni müsahibə verməmişəm, çünki yenə deyirəm, yəni rus dilində yaxşı danışa bilmirəm, Azərbaycanda da yaxşı danışa bilmirəm. Ona görə yəni heç bir yerə müsahibə verməmişəm. Sadəcə olaraq sosial şəbəkələrdə Azərbaycana dəstəyimi göstərmişəm. Çünki yəni 3-4 yaşıma kimi mən Azərbaycanda böyümüşəm. Bu mənim ana vətənimdir. Yəni mən bu ölkəyə yəni hörmətlə yanaşıram. Neçə qədər